Sahibkarların adından Vergilər Departamenti, İqtisadi İnkişaf Nazirliyinə, Milli Məclis İqtisadi Komissiyası olsun, ölkə başçısına müraciət etmək istəyirəm. Uzun illər öncə kiçik sahibkarlar əlavə sadələşmiş vergidən əlavə dəyər vergisinə keçmək üçün məbləğ qoyulmuşdu. İl ərzində 200 min manat dövriyyə olarsa, onda sadələşmiş vergi ödəyicisi olaraq fəaliyyətini davam etdirə bilərdi. Daha doğrusu məcburən keçərdi. Hatırlatmaq istəyirəm ki, illər öncə həmin bu sadələşdirilmiş vergi ödəyiciləri əlavə dəyər vergisinə keçməsinə qoyulan mini limit 200 min manat olduqda müxtəlif xidmət və məhsulların qiyməti hazırda 2, 3, 4 dəfə artıb. Yəni ki, bizim istəyimiz sahibkarların uçotunu qaydasına salmaqdır. Bax, bazarlarda uçotdan danışırıq da, istənilən bazarda adi bir dənə kiçik sahibkar obyekt açır, günə 500-600 manatlıq bir məhsul və yaxud xidmət göstərir, ödəniş alırsa, artıq bu olur əlavə dəyər vergisi. Hələ təzə başlayıb yeni işə başlamaq istəyir, artıq orta sahibkarlığa yaxın bir rəqəmlərə gəlib çatır. Ona görə təklifim odur ki, ən azı 100%, yəni 2 qat həmin limiti qaldırıb 200 min manatdan 400 min manata ən azı. Əgər istəyiriksə, sahibkarlar biraz rahat nəfəs alsın, işləsin. Başqa ölkələrdən də fərqli olaraq, hətta 500 min, 1 milyona kimi deyərdim ki, bu azadlığı vermək olar kiçik sahibkarlara. Amma ən azından 2 qat qaldırmaq vaxtı tam zamanı çatıb. Bu xatırlamaq kimi bunu təklif eləyirəm. İnşallah bu video rezonans yaradar sahibkarlar arasında və yaxud elə yeni başlamaq istəyənlər arasında və gedib lazım orqanlara çatar, arzu olunan tədbirlər, ölkəmizin xeyrinə olan tədbirlər həyata keçirilər.